Salam hər kəsə. Bugünkü fizika dərsimiz test izahından ibarət olacaq. Mövzu olaraq dəyişən cərəyan bölməsində, dəyişən cərəyan dövrəsində tam müqavimət, dəyişən cərəyan dövrəsi üçün ohm qanunu, dəyişən cərəyan dövrəsində rezonans və transformatorlara aid olan testlərin izahından ibarət olacaq. Keçək testlərimizin izahına. Baxaq bir nömrəli testimizə. Deməli, testdə bizdən nə soruşur? Hansı cihazın iş prinsipi elektromaqnet induksiya hadisəsinə əsaslanır? Deməli, bu nədir? Transformator. 2 nömrəli testdə transformator istifadə olunur. Yəni, transformator nə üçün istifadə olunur? Bilirik ki, transformator güc sabit qalmaqla dəyişən cərəyan dövrəsində gərginliyi artırıb azaltmaq üçün istifadə olunur. Sonra 3 nömrəli test. Deməli, 3 nömrəli testdə nə verilib bizə? Transformatorun gərginliyi 220 voltdan 440 volta qədər artır. Yəni, birinci dolaqdakı gərginliyi verir, bir də ikinci dolaqdakı və transformasiya əmsalı soruşur. Transformasiya əmsalı K bərabərdir U1 bölünsün U2 düsturundan istifadə etməklə hesablayırıq. Deməli, 220-ni böləcəksiniz 440-a. Transformasiya əmsalını neçə alacaqsınız? Alırsınız 2-də 1. Və buradan da görürük ki, bu yüksəldici transformatordur. Yəni, U1 U2-dən kiçikdir və yüksəldici transformatorlar üçün K-nın qiyməti vahiddən kiçik olur. Sonra baxaq 4 nömrəliyə. Yenə transformasiya əmsalı soruşur. Bu zaman isə birinci dolaqdakı gərginlik 880, ikinci dolaqdakı gərginlik isə neçə olub? 220. Sıfırlar getdi. Burada neçə alırıq? Alırıq 4. Deməli, transformasiya əmsalını biz vahiddən böyük aldıq. Transformasiya əmsalı vahiddən böyükdürsə, bu alçaldıcı transformatordur. Yəni, gərginliyin qiyməti azalıb. Sonra baxaq 5 nömrəli testdə. Deməli, dövrü dəyişən xarici elektrik hərəkət qüvvəsinin tezliyi rəqs konturunun məxsusi tezliyinə bərabər olduqda, konturda cərəyan şiddətli rəqslər, cərəyan şiddətli məcburi rəqslərinin amplitudunun kəskin artması nə adlanır? Elektrik rezonansı. İndi qarşı testlərdə biz rezonans əyrisini görəcək. Sonra dövrü dəyişən xarici elektrik hərəkət qüvvəsinin təsiri ilə dövrədə yaranan rəqslər nə cür rəqslərdir? Dövrədə yaranan rəqslər olacaq məcburi rəqslər. Sonra 7 nömrəli testdə dəyişən cərəyan dövrəsində gərginliyi artırıb azaltmaq üçün. Deməli, gərginliyi artırıb azaldan cihazın adı transformatordur. C variantında transformatorun bizə verilib şərti işarəsi. Sonra 8 nömrəli testdə vahidlərlə bağlı bir testdir. Deməli, amper kök altında Henry bölünsün faraddır. Buradan Henry və faradı açarıq. Henry'ni açmaq üçün istifadə edərik öz-özünə induksiya hadisəsindən, yəni volt vur saniyə bölünsün amper. Faradı da açırıq, kulon bölünsün volt, kulona da amper vur saniyə desək, bölünsün volt, volt da çıxacaq kəsrin surətinə. Onda biz nə alırıq burada? Saniyələr ixtisar getdi. Kök altında olur. Voltun kvadratı bölünsün amperin kvadratı. Kökdən də volt amper, kökdən deməli amper vurulsun, kökdən çıxır volt böl amper, amperlər ixtisar gəldi, qaldı volt. Deməli, volt nəyin vahididir? Variantda var C, gərginliyin vahidi. Sonra baxaq 9 nömrəli testdə. Deməli, 9 nömrəli testdə də eyni ilə burada voltdur, kəsin surətində faraddır. Faradı kulon bölünsün volt, kulon da amper vur saniyə ilə əvəz etsəz, məxrəcə düşdü volt. Henry'ni də volt vur saniyə bölünsün amper. Baxın. Burada saniyələr ixtisar getdi. Yəni, voltu yazar. Kök altında nə olur? Amper çıxır kəsrin surətinə, amperin kvadratı bölünsün voltun kvadratı. Deməli, volt vurulsun amper bölünsün volt, voltlar ixtisar getdi, qaldı amper. Amper cərəyan şiddətinin vahididir. Deməli, Henry'ni açmaq üçün mənim istifadə etdiyim düstur öz-özünə induksiya hadisəsinin düsturudur. Yəni, mənfi L vurulsun, delta I bölünsün, delta T. Buradan induktivliyi tapsaq, indi modul götürək, mənfi yazmayacağım. Epsilon vurulsun, delta T bölünsün, nə yazırıq? Delta I. Vahidə çevirsək, EHQ-nin vahidi volt, zaman vahidi saniyə, cərəyan şiddətinin vahidi də amper. Məsələn, volt vur saniyə bölünsün amperlə əvəz etsək, faradıdakı tutumun düsturunu yadınıza salırsınız. Deməli, Q bölünsün U-dur. O da bərabərdir. Kulon bölünsün nədir? Voltdur. Cərəyan şiddəti olduğuna görə kulonu da burada amper vur saniyə ilə açırıq. Yəni, hansı düstur? Məsələn, cərəyan şiddətinin düsturundan elektrik yükünü tapsaq, I vurulsun T. Amper vurulsun nədir? Saniyə. Keçək 10 nömrəli testdə. Deməli, 10 nömrəli testdə deyir ki, hansı şərt ödəndikdə sxemdəki lampanın közərməsi maksimuma
Lampanın közərməsi üçün dövrəyə maksimum cərəyan gəlməlidir. Və belə dövrə üçün, deməli tam dövrə üçün ohm qanunu yazsaq, yəni cərəyan şiddəti maksimal qiyməti, deməli İN bərabərdir UN bölünsün kök altı Z. Z burada tam müqavimətdir. Tam müqavimətin düsturu da R kvadratı üstə gəl XL çıxılsın XC-nin kənardan kvadrat bölünsün nədir? UN. Cərəyan şiddətinin artması üçün, yəni maksimal qiymət lampanın maksimal közərməsi üçün dövrədə cərəyan şiddəti artmalıdır. Cərəyan şiddətinin artması üçün də müqavimət azalmalıdır. Müqavimət bəs nədir? Deməli, induktiv müqavimət tutum müqavimətinə bərabər olarsa, bu zaman baxın XL çıxılsın XC bizə 0 verir və kök altından UN bölünsün R çıxır. Deməli, müqavimət azaldır. Tam müqavimət azaldır. Tam müqavimət azalanda cərəyan şiddəti özünün ən böyük qiymətini alacaq və cərəyan şiddəti böyük qiymət alırsa, lampanın közərməsi də maksimal olacaq. Doğru cavab olacaq. Burada C variantı. Keçək növbəti səhifəmizə. Baxaq növbəti səhifədə. Növbəti səhifədə də yenə transformatorla bağlıdır. Burada cərəyan şiddəti ilə bağlı verim. Deməli, birinci dolaqdakı cərəyan şiddətini verib, deməli, I1-i verib bizə 0,6. Transformasiya əmsalını verib 0,5 və ikinci dolaqdakı cərəyan şiddətini soruşur. İlki bərabərdir suala. Transformasiya əmsalının cərəyan şiddəti ilə olan düsturu, deməli, K bərabərdir I2 bölünsün I1. Buradan ikinci dolaqdakı cərəyan şiddətini tapsaq, yəni transformasiya əmsalını I1-ə vururuq. 0,6-nı vururuq 0,5-ə. Alırıq neçə? Alırıq 0,3. A variantı. Eyni ilə 12 nömrəli testdə oxşar testi. 12 nömrəli testdə indi deyir ki, birinci dolaqdakı cərəyan şiddətini tap. Yine yazırıq K bərabərdir. Deməli, I2 bölünsün I1. Buradan birinci dolaqdakı cərəyan şiddətini tapanda I1 bərabərdir. I2 bölünsün K'dır. I2-nin qiymətini bizə verib 0,3. 0,3'ü bölürük 0,5'e. Alırıq 0,6 amper. B variantı. Sonra 13 nömrəli test müqayisə tipli testi. Müqayisə tipli testdə düsturda ən azı bir kəmiyə sabit qalır. İndi baxaq burada nəyə sabit götürüblər. Transformatorun ikinci dolağındakı sarğıların sayını sabit saxlayıb. Onu yazırıq ki, N2 bərabərdir konstant. Baxın, konstant yazdı. Birinci dolaqdakı sarğıların sayı 3 dəfə azalır. Yəni birinci dolaqdakı N1'i 3 dəfə azaltdılar. Və transformasiya əmsalı necə dəyişir? Yazırıq K bərabərdir N1 bölünsün N2. Sabiti aldıq dairəyə çünki o sabitdir. K burada. Deməli, transformasiya əmsalı birinci dolaqdakı sarğıların sayı ilə düz mütənasibdir. Sarğı sayı 3 dəfə azalırsa, əmsalın qiyməti də 3 dəfə azalacaq. Burada da olacaq 3 dəfə azalar. Y variantı. Digərində isə deyilir 14 nömrəli test bunun əksidir. Orada da ikinci dolaqdakı sarğının sayını sabit saxlayır. Baxın. Birinci dolaqdakı sarğının sayını isə 3 dəfə artırır. Yenə qeyd edək. Deməli, indi N 3 dəfə artırdı. K da N-dən düz mütənasibdir. Yəni N2-nin sabit qiymətində. Onda o da 3 dəfə artır. Cavab olacaq Y variantı. Sonra 15 nömrəli testə baxaq. Deməli, transformasiya əmsalını bizə verib, K-nı verib, K-nın qiymətini 2 verib. Birinci dolaqdakı gərginliyi verib, yəni U1 bərabərdir 220 sinus 300T. Və ikinci dolaqdakı gərginliyin zamandan asıllıq tənliyi hansıdır? Yəni U2 soruşur bizdən. Transformasiya əmsalının düsturu bilirik ki, K bərabərdir. U1 bölünsün U2'dir. Düsturdan U2'ni tapırsınız. U2'ni tapanda U1'i nəyə böləcəksiniz? U1'i böləcəksiniz K'ya. Buradan da U2'nin qiymətini, baxın, bu qiyməti gətirib yazırsınız burada. Deməli, 220 yazaq. 220 vurulsun sinus 300T. Bölünsün nəyə? Bölünsün 2'ye. 220'ni 2'ye böləndə alırıq 110 sinus 300T. Doğru cevabımız olur B variantı. Deməli, biz nəyi tapdıq? İkinci dolaqdakı gərginliyin zamandan asıllıq tənliyini aldı. Eyni ilə 16 nömrəli testdə də 16 nömrəli testdə deməli transformasiya əmsalını K-nı bizə verib 2'də 1. Deməli, K 2'də 1 olması bu hansı transformator? Bu yüksəldici transformatordur. Deməli, U1'i verib 220 vurulsun. İndi sinus 300T. Sinusdan sonra gələn dövrü tezlikdir ki, o da dəyişmiş transformator üçün də. İkinci dolaqdakı gərginliyə soruşur. U2 bərabərdir suala. Eyni ilə bayaqki düsturdan yenə biz U2'ni tapsaq, yəni U2'ni tapmaq üçün U1'i K'ya bölməliyik. U1'in qiyməti də 220 vurulsun sinus 300T
yazırıq olduğu kimi. Bölürük ona 2-də 1-ə. 2 çıxacaq kəsrin surətinə. Alırıq neçə? 440 sinus 300t. Doğru cavabımız olur C variantı. Sonra 17 nömrəli testdəki yüksəldici və alçaldıcı transformatorlar üçün deməli biz doğru olanları, yəni uyğunluq müəyyən. Deməli birinci yazılıb yüksəldici transformator, ikinci isə yazılıb alçaldıcı transformator. İndi baxırıq K vahiddən böyükdür. K vahiddən böyükdürsə bu olur yüksəldici, K vahiddən böyükdürsə bu alçaldıcı transformatordur. Deməli bir getdi bura. Sonra transformator gərginliyi artırıb azaldır. İndi baxaq. Deməli burada nə? Hər iki sarğacda dövrlər, hər iki sarğacda dəyişən cərəyanın tezliyi eynidir. Deməli 3-ü ortaya yazacaqsınız. Sonra gərginliyi artırır. Gərginliyi artıran hansı olacaq? Yüksəldici transformator. 2-ni bura yazdıq. Sonra hər iki sarğacda oxşarlıq getdi. İndi baxaq. Deməli oxşarlıq 3-dədir. Baxın ikisində dayandı. Sonra birinci dolaqdakı sarğıların sayı ikinci dolaqdakı sarğıların sayından azdır. O da yüksəldiciyə gedir. Çünki K bərabərdir. N1 bölünsün N2. Yüksəldici isə N2 çox olmalıdır. Ona görə birinci dolaqdakı sarğıların sayı ikinci dolaqdan nədir? İkinci dolaqdan azdır. Deməli 2, 4. Sonra cərəyan şiddətini artırır. 5-i də buraya yazırıq. Deməli doğru cavabımız olur hansı variant? Doğru cavabımız oldu Y variantı. Sonra baxaq 18 nömrəli testdə. Deyir ki, məxsusi rəqslərin tezliyi. Məxsusi rəqslərin tezliyi rezonans tezliyindən 3 dəfə çox olarsa, deməli, mən burada ona omega ilə götürəcəm. Deməli, məxsusi rəqslərin, məcburi rəqslərin tezliyi rezonansın tezliyindən, yəni 3 omega 0-dan 3 dəfə çox olarsa, rəqs konturunun sarğacdakı gərginliyin, deməli, sarğacdakı gərginliyə indeksinə L yazıram. Kondensatordakı gərginliyin amplitud qiymətinə olan nisbətini tap. Burada nə edirik? Deməli, sarğac qoşulmuş dövrədə gərginliyin amplitud qiyməti L. Deməli, İM vurulsun, sarğacın müqaməti XL, buraya yazaq ki, İM vurulsun XL. Kondensator qoşulmuş üçün də İM vurulsun nədir? XC. Buradan cərəyan şiddətləri XR getdi. Sonra XL-i açırıq omega L-lə. XC-yə də nə deyirik? 1 bölünsün omega C. Onlar da kəsrin surətindən çıxsa, alırıq ki, omega kvadratı LC. Buradan da omega bərabərdir. Deməli, U sarğacdakı gərginliyin kondensatordakı gərginliyə olan nisbəti. Bura olur 9 omega 0 vurulsun LC. Məxsusi rəqslərin tezliyi də, yəni dövrü tezliklə getdim mən. Deməli, 1 bölünsün kök altda LC-dir. Burada kvadratıdır. Burada kvadratı baxın yazmamışam. Deməli, kök altında LC-dir. Baxın, omega 0-ın bu qiymətini gətirib burada yazsaq, kvadrat olduğuna görə, deməli, 9 vurulsun, 1 bölünsün LC, burada da LC. LC-lər XR gedir, cavab alırıq 9. Deməli, doğru cavabımız oldu. D variantı. Eyni ilə 19 nömrəli testdə oxşar tipli testi. Burada indi məcbur rəqslərin tezliyi rezonans tezliyindən 2 dəfə çoxdur. İndi biz 3 götürmüşük. Məsələn, orada deyir 2 dəfə. Məsələn, bunu biz omega bərabərdə 2 pi-nü ilə də gedə bilərik. Sonra orada 2 pi-lər XR getdiyinə görə mən birbaşa omega ilə işlədim. Baxaq 19 nömrəli test. O da oxşar tipli testdir. Gəlin sadəcə burada nələri silirəm mən. Baxın, bu hissəni silək. Buradan da 3-ü silək. Deməli, 3-ü silsək, deməli, neçə dəfə? Məcburi rəqslərin tezliyi rezonans tezliyi hə, dedir ki, 2 dəfə azdır. 2 dəfə azdır. Elə hamısını silək, ümumi yazaq. Deməli, məcburi rəqslərin tezliyi rezonansın tezliyindən 2 dəfə azdır. Bir də deyir ki, kondensatordakı gərginliyin sarğacdakı gərginliyin amplitud qiymətinə olan nisbəti, yəni kondensatordakı gərginliyin sarğacdakı gərginliyin amplitud qiymətinə olan nisbətini tapın. Deməli, kondensatordakı gərginliyin amplitud qiyməti bərabərdir. İM vurulsun kondensatorun tutum müqaməti. Sarğac üçün də İM vurulsun induktiv müqaməti yazırıq. Cərəyan şiddətlərin amplitud qiyməti XR gedir. XC 1 bölünsün omega C. XL isə nədir? Omega L. Buradan alırıq 1 bölünsün omega kvadratı LC. Buradan yenidən deməli UC bölünsün UL yazırıq. Deməli, omeganın yerinə omega 0 bölünsün 2 yazsaq, kvadrat olduğuna görə biz alırıq omega 0-ın kvadratı böl 4. 4 çıxır kəsrin surətinə, burada da LC.
Yenə əvvəldə olduğu kimi məxsusi rəqslərin tezliyi omega bərabərdir 1 bölünsün kök hətta elci. Baxın, həmin vaxt bu düsturu, omega 0-ın bu düsturunu gətirib burada yerinə yazsaq, kvadrat olduğuna görə alırıq 1 bölünsün sadəcə elci. Burada da el vurcu 4. El vurcular x-lar getdi. Yerdə nə qaldı? 4. Deməli, kondensatordakı gərginliyin maksimal qiymətini, sarğacdakı gərginliyin maksimal qiymətinə neçə aldıq? Aldıq 4. Keçək 20 nömrəli testə. 20 nömrəli test transformatorun birinci dolağındakı cərəyan şiddəti və gərginlik verilib. İkinci dolaqdakı cərəyan şiddəti və gərginlik və bizdən nə soruşur? Faydalı şəmsalı. Transformatorun faydalı şəmsalı, deməli, ikinci dolaqdakı cərəyan şiddəti və gərginliklərin hasili bölünsün. Birinci dolaqdakı cərəyan şiddəti və gərginliyin hasilinə vurulsun nədir? 100%. Belə bir düsturdan qiymətləri yerinə qoyub cavabı ala bilərsiniz. Baxın, deməli, birinci dolaq bunlar. Məxrəcə 0.5 vur 200, surətə də 11 vurulsun 9.5 vurmaqla cavab alınacaq. Keçək 21 nömrəli testə. 21 nömrəli testə baxın, burada rezonans əyrisi verilib. Bəzən elə test olur ki, elə əyrinin özü sizdən soruşulur. Məsələn, müxtəlif qrafiklər verilir. Deyir ki, aşağıdakılardan hansı rezonans halına uyğundur. İndi burada baxırsınız. Deməli, cərəyan şiddətinin amplitud qiyməti verib. Deməli, IM-i verib bizə 0.4 amper və ona uyğun, deməli, omeganın qiyməti verilib. Baxın, xarici dövrü tezlikdən, baxın, dövrü tezlikdən asılı qrafiki verilib. Buraya yazırıq, deməli, 2 vurulsun 10 üstü 3 çünki hertz. Sonra və bizdən soruşur ki, kondensatordakı gərginliyin, deməli, kondensatordakı gərginliyin amplitud qiymətini tap. Bunun üçün yenə yazaq ki, deməli, IM bərabərdir. IM bölünsün kondensatorun göstərdiyi müqamət, tutum müqaməti. Buradan düsturdan IM-i tapsaq, deməli, IM vurulsun XC. Tutum müqamətinin də düsturu IM 1 bölünsün omega C. Və buradan, burada kondensatordakı gərginliyin amplitud qiymətinin bizə sarğacın induktivliyi verdiyinə görə gəlin induktiv müqaməti götürək. Buradan X-e. Baxın, burada induktiv müqaməti götürək. O bizə daha rahat olacaq. Deməli, UM bərabərdir IM vurulsun. Buraya yazaq omega L. Və buradan qiymətləri yerinə qoya bilərsiniz. Deməli, cərəyan şiddətinin amplitud qiyməti 0.4, omeganın qiyməti 2 vurulsun 10 üstü müsbət 3. İnduktivlik də 30 millihenry, 30 milli də 10 üstü mənfi 3. 10 üstü müsbət 3, mənfi 3 x-ar getdi. Bu 0 vergülü sildi. 4 vur 2, 8. 8-i də 3-ə vursaz, deməli, gərginliyi maksimal qiymətinə alırıq neçə? 24 volt.Ədin oldu. Keçək digər testə. Digər testdə rezonans əyrisidir. Deməli, rəqs konturunda yenə cərəyan şiddətinin amplitud qiymətini IM-i bizə verib 0.4 amper. Sonra ona uyğun dövrü tezliyi verib bizə. Dövrü tezliyi yəni omega 2 vurulsun 10 üstü 3 hertz. Və bizdən soruşur, yenə soruşur bizdən gərginliyin amplitud qiymətini. UM bərabərdir 0 və verib kondensatorun tutumuna. Onda kondensator qoşulmuş dövrü üçün ohm qanunu yazsaq, IM bərabərdir UM bölünsün XC. Çünki kondensatorun tutumu verib daha rahat yolla gedək. UM. Deməli, IM vurulsun XC. XC bizdə 1 bölünsün omega C'dir. Onda omega C düşür kəsrin məxrəcinə. Və buradan da gərginliyin amplitud qiymətini tapa bilərik. Deməli, 0.4 vurulsun. Omeganın qiyməti 2 vurulsun 10 üstü 3. Kondensatorun tutumu 20 vurulsun 10 üstü mənfi 6. Deməli, buradan bu 0 10 üstü 4. Burada da 10 üstü mənfi 6 olduğuna görə olacaq mənfi 2. 10 üstü mənfi 2 çıxacaq kəsrin surətinə 100 olacaq. 0.4'ü də 100'ə vursaq 40 alırıq. 2 vur 2 4 elir. Alırıq neçə? 10 volt. Deməli, rezonans halında sarğacdakı gərginliyin amplitud qiyməti neçə elədir? Sarğacdakı gərginliyin amplitud qiyməti elədir 10 volt. Qutardı, keçək digər səhifəmizə. Digər səhifədə də baxın, transformatorla bağlı yenə verilib. Deməli, transformatordakı ikinci dolaqdakı sarğıların sayını dəyişmədən, deməli, N2 bərabərdir, yenə konstant götürülür. Transformasiya əmsalı K-nı 2 dəfə nə etmək lazımdır? Kiçiltmək lazımdır. Bu zaman birinci dolaqdakı
sarğıların sayını və ya gərginliyi necə dəyişmək lazımdır? Burada əslində sarğının sayına gedəcəksiniz. K bərabərdir N1 bölünsün N2. Deməli N2 sabitdir. K burada N1 ilə düz mütənasibdir. Deməli K-nı 2 dəfə kiçiltmək üçün birinci dolaqdakı sarğıların sayını da 2 dəfə nə etmək lazımdır? Azaltmaq lazımdır. B variantı. Sonra 24 nömrəli testdə yenə ikinci dolaqdakı sarğıların sayını sabit saxlayır. Transformasiya əmsalını nedir? 2 dəfə artırmaq lazımdır. K-nı 2 dəfə artırmaq üçün deməli birinci dolaqdakı sarğıların sayını da 2 dəfə, baxın birinci dolaqdakı sarğıların sayını da 2 dəfə artırmaq lazımdır. Oldu D variantı. Sonra 25 nömrəli testdə müqayisə tipli testi. Transformatorda indi birinci dolaqdakı sarğıların sayını dəyişmir. Deməli birinci dolaqdakı sarğının sayı sabit qalır. Transformasiya əmsalını deməli 2 dəfə nə etməliyik? Artırmalıyıq. 2 dəfə artırmaq üçündür. İkinci dolaqdakı sarğı sayını necə dəyişmək lazımdır? Yazırıq K bərabərdir N1 bölünsün N2 yazırıq. N1 burada baxın dəyişmir. Birinci sabitdir. K burada N2 ilə tərs mütənasibdir. K-nı 2 dəfə artırmaq üçün N2-ni 2 dəfə nə etmək lazımdır? 2 dəfə azaltmaq lazımdır. Doğru cavabımız olacaq D variantı. Sonra 26 nömrəli testdə transformatorun birinci dolaqdakı sarğının sayını dəyişmədi. Deməli birinci dolaqdakı sarğının sayı qalır sabit. Transformasiya əmsalını 2 dəfə azaltmaq lazımdır. Və deyir ki, ikinci dolaqdakı sarğı sayını necə dəyişmək lazımdır? Yazırsınız K bərabərdir N1 bölünsün N2. N1'i sabit götürdü. K burada N2 ilə tərs mütənasibdir. K-nı 2 dəfə azaltmaq üçün deməli ikinci dolaqdakı sarğının sayını 2 dəfə artırmalıyam. Yəni buna gəlişdirik yazar. 2 dəfə artırmaq. Doğru cavabımız olur A variantı. Sonra 27 nömrəli testdə transformasiya əmsalını bizə 3 verib, yəni K-nın qiymətini 3 verib. Sonra birinci dolaqdakı gərginliyin amplitud qiyməti UN1-i verib U0. Sonra dəyişən cərəyanın tezliyi nü1 bərabərdir nü0'dır. Və deyir ki, ikinci dolaqdakı gərginliyin amplitud qiymətini tapmalıyıq. Bir də ikinci dolaqdakı tezliyi nü2-ni tapmalıyıq. Qeyd edək ki, deməli transformator güc və tezlik sabit qalmaqla gərginliyi artırıb azaldır. Deməli, birinci dolaqdakı gərginlik, yəni dəyişən cərəyanın tezliyi birincidə nü0'dırsa, elə ikincidə də nü0'dır. Deməli, nü0 dəyişmir. Deməli, bir B variantında var, bir də hansı variantda? C variantında. İki variantda dayandıq. İndi buradan ikinci dolaqdakı gərginliyi tapmaq üçün birinci dolaqdakı gərginliyi transformasiya əmsalına bölməliyik. Deməli, birində U0 verib, K-nın qiymətində 3 verib. Alırıq U0 böl 3. Doğru cavabımız olacaq hansı variant? B variantı. Keçək 28. 28 bizə rezonans əyrisi verilmişdi. Deməli, rəqs konturunda cərən şiddətin amplitud qiymətinin xarici gərginliyi dövrə tezlikdən asılı qrafiki verilmişdi. Rezonans anında sarğajdakı gərginliyin amplitud qiymətini hesablayın. Gəlin yazaq. Deməli, sarğajdakı gərginliyin maksimal qiymətini soruşur. Bunu yazaq. Deməli, cərən şiddətin maksimal qiyməti vurulsun. Buraya yazaq hansı müqaməti? İnduktiv müqaməti. Buradan da induktiv müqamətin düsturu da nədir? Omega vurulsun L. Və buradan cərən gərginliyi, sarğajdakı gərginliyin maksimal qiymətini tapa bilərik. Deməli, cərən şiddətin amplitud qiyməti 0,3'dür. Vurulsun. Ona uyğun omeganın qiyməti 2'dir. 2 vurulsun. Burada hökmən vahidinə baxırsınız. 2 vurulsun 10 üstü müsbət 3'dür. İnduktivliyi də bizə neçə verib? 40 vurulsun 10 üstü mənfi 3. Buradan 10 üstü mənfi 3, 10 üstü müsbət 3 eksar getdi. Bu 0 vergülüsündə 0,2. 2'ni 4'ə vursaq 8, 8'i də 3'ə vursaq neçə aldıq? Aldıq 24 volt. Deməli, gərginliyin maksimal qiyməti neçədir? 24 volt. Sonra 29 nömrəli testdir ki, hansı ifadələr doğrudur? İndi burada nə verib bizə? Deməli, transformasiya əmsalını K-nı bizə 5 verib. Transformasiya əmsalı, yəni K əgər 5'dirsə, bu deməkdir ki, birinci dolaqdakı sarğıların sayı ikinci dolaqdakı sarğıların sayından 5 dəfə çoxdur. Yəni K bərabərdir U1 bölünsün U2. U1 bölünsün U2. Sonra məsələn birinci dolaqdakı sarğıların sayı ikinci dolaqdakı sarğıların sayından o da 5 dəfə çoxdur. Yəni M1 bərabərdir 5 nədir?
N2. Cərəyan şiddəti isə tərsi. Yəni ikinci dolaqdakı cərəyan şiddəti birinci dolaqdakı cərəyan şiddətindən böyükdür. Çünki K bərabərdir. I2 bölünsün I1'dir. Və transformatorda özü alçaldıcı transformatordur. Yəni gərginliyi azalıq. İndi baxaq. Deməli, ikinci dolaqdakı gərginlik 5 dəfə çoxdur. Xeyr, 5 dəfə azdır. Deməli, 2. Cərəyan şiddəti isə 5 dəfə çoxdur. İkinci dolaqdakı cərəyan şiddəti 5 dəfə çoxdur. Tezlik birinci dolaqdakı tezliyə bərabərdir. Məsələn, baxın, bundan əvvəlki testdə də biz onu işlədik. Cavab olacaq 2, 3, 1 də 5. Doğru cavabımız. Aydın oldu. Baxaq, digər testimiz varsa. Artıq yoxdur. Deməli, çox az bir test idi orada. Deməli, bugünlük bu qədər. Bugün biz sizlə dəyişən cərəyan bölməsinə aid testlərin izahına baxdıq. Kanala abunə olub paylaşmağı unutmayaq. Qeyd edim ki, kanalda həm də imtahana hazırlığı üçün deməli təkrar mövzuların kiçik formatda izahı var. İzahlarla yararlana bilərsiniz. Bugünlük bu qədər. Sağ olun. Növbəti videolarda görüşərik.